Yanvarın 16-sı minlərlə İranlı Fransanın Strasbourg şəhərində İrandakı etirazlara dəstək yürüyüş keçirib. Avropanın müxtəlif ölkələrindən gələn İran diaspora üzvləri Avropa Parlamenti qarşısına toplaşaraq İranın İslam İnqilabı Keşikçiləri Korpusunu Avropa İttifaqının terror təşkilatları siyasına salınmasını tələb ediblər. Əvvəlcə deyim ki, mən Parisdə yaşayıram. Bugün bu mitingə İran xalqının səsinin çatdırılması üçün gəlmişəm. Fransada olduğumuz üçün bizim danışmaq, fikrimizi ifadə etmək imkanımız var. Bizim üçün vacibdir ki, İranda əzilən xalqın səsi olaq. Avropa İttifaqının İslam İnqilabı Keşikçiləri Korpusunu terror təşkilatları siyasına salmasını istəyirik. Bu, bizə kömək olar. Ancaq hazırda İranda baş verənləri, rejimin törətdiyi cinayətləri nəzərə alsaq, bu atıla biləcək ən xırda addımlardan biridir. İslam İnqilabı Keşikçiləri Korpusu ölkəmizi tamamilə öz müstəmləkəsinə çevirib. Məktəblərdən tutulmuş restoranlara kimi onların nəzarətindədir. Böyük şirkətlər, maliyyə mənbələri onların əlindədir. Biz ən azından onların gücünü məhdudlaşdıra, İran xalqını özünü xilas etməkdə, öz müqəddəratını təyin etməkdə kömək edə bilərik. Avropa Parlamenti İslam İnqilabı Keşikçiləri Korpusunun terror təşkilatları siyasının salınması üçün səs vermək edəcək. Biz də gəlmişik ki, bütün Avropa ölkələrini bu qətnaməyə səs verməyə çağıraq. İnqilab Keşikçiləri Korpusunun terror təşkilatları siyasına salınmasının, rejimə qarşı mümkün bütün sanksiyaların qoyulmasının vacibliyini çatdıraq. Avropa Parlamenti bu həftə baş tutan sessiyasında İrandakı etirazları müzakirə edəcək və qətnamə layihəsi səs verməyə qoyulacaq. Qətnamə layihəsi İslam İnqilabı Keşikçiləri Korpusunun terror təşkilatı kimi tanınması, rejimin öz xalqını öldürməsi və digər kobud insan hüquqları pozuntularına görə məsuliyyətə cəlb edilməsi, İranın mühacirətdəki vətəndaş cəmiyyətinə dəstək göstərilməsinə çağırır. İranda 4 aydır davam edən ümummilli etirazlar İslam Respublikasının əxlaq polisi tərəfindən həbs edilən 22 yaşlı Məhsa Əmininin polis nəzarətində ölməsindən sonra başlayıb. Bugünədək 500-dən çox etirazçı həyatını itirib, 20 minə yaxın insan həbs edilib. İran həbs edilən etirazçıların bəzilərinə ölüm hökmü qərarı çıxarıb. Ən az 4 nəfərin ölüm hökmü icra edilib. Strasburqdan Emil Bağırov, Amerikanın səsi üçün.